Azərbaycan Respublikasının Səhiyyə Nazirinin müvafiq əmri ilə Ümumdünya Səhiyyə Təşkilatı və Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondu ilə birgə hazırlanan uşaqların immunizasiyası üzrə yeni təlimat təsdiqlənib. Təlimatda vaksinasiyaya əks göstərişlər və ilk dəfə olaraq gecikmiş peyvənd cədvəli haqqında və ölkədə tətbiq olunan profilaktik peyvəndlər təqviminə əksini tapmayan vaksinlər haqqında da məlumat verilir. Yeni təlimat vaksinlə qarşısı alına bilən xəstəliklərdən qorumaq məqsədi ilə davam etdirilən səylər bizdə mühüm addımdır. Bu vəsait tibb işçilərinə əsaslandırılmış qərar qəbul etmək və uşaq əhalisini mümkün olan ən keyfiyyətli immunizasiya xidmətləri ilə təmin etmək imkanı yaradacaq deyə Nazirlik açıqlayıb. Qurum tərəfindən bildirilib ki, Azərbaycanda immunizasiya xidməti göstərən tibb işçiləri üçün yeni vəsait gündəlik təcrübədə əsas istinad mənbəyi kimi istifadə olunaraq immunizasiya xidmətlərinin təhlükəsizlik və səmərəlilik standartlarına uyğun aparılmasını təmin edəcək.